Gəncədə piyadanın vurulması ilə nəticələnən yol qəzası baş verib. Hadisə şəhərin Gülüstan qəsəbəsində Gəncə-Göygöl avtomobil yolunda qeydə alınıb. Hərəkətdə olan Vaz 2107 markalı avtomobil yolu keçmək istəyən 1992-ci il təvəllüdlü Rəcəbli Tural Yaşaroğlunu vurub. Yaralı dərhal Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Açıq kəllə beyin travması, hər iki aşağı ətraf sümüklərinin sınığı xəsarəti alan Tural Rəcəbli reanimasiya şöbəsinə yerləşdirilib. Vəziyyəti ağır olan yaralı xəstəxanada dünyasını dəyişib. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Kübra Bayramova, İlham Məmmədzadə, Səs TV, Gəncə.